Ucar rayonunda az yaşlı binadan yıxılıb. Hadisə məcburi köçkünlərin məskunlaşdığı yaşayış binasında baş verib. Əmisi evinə qonaq gedən və nəzarətsiz qalan 3 yaşlı Fərhan Qədimli 5-ci mərtəbədən yıxılaraq müxtəlif növ bədən xəsarətləri ilə ağır vəziyyətdə Ucar Mərkəzi rayon xəstəxanasına gətirilib. Vəziyyəti ağır olduğundan oradan Göyçay Mərkəzi rayon xəstəxanasına aparılıb. Qədimovun həyatını xilas etmək mümkün olmayıb. Bu faktla bağlı araşdırma aparılır.